Bəli Aygül, Rasimin anasıdır telefon xəttində. Bax, mən baxıram buradan sizə. Bəli, orada işlədi sizin Rasim evdən çıxanda malına görə deyib ki, mən gedirəm. Hə, görə siz də ağlamısınız ki, kaş ki belə olmayaydı. Əslində yox, onu... mən onu indi də ağlayaqla deyirəm ki, bilsəm Rasim gedib qayıtmayacaqdı. Mən kaş getməli açıb verməzdim ki, Rasim aparsın. Biləydim, elə gedib gəlməyəcək verməzdim. Qoymazdım balamı gedə. İndi də ağlayıb İndi kim gəldi və deyirəm, biləydim ki, Rasim gedib gəlməyəcək. Rasim həmən günü qoymazdım. Onu hamı da mənə deyir ki, sən eləmirsən, onu Allah eləyir. Harada qoysan, bir şeydində onu Allah aparacaqdı. Doğrudur. Orada deyir, pahlıvan deyir ki, Rasimi ağlayaqla mən demişim, mənə sual verirəm, bəlkə Aygül, Rasimin danasıdır, satırsız. Satırmısınız, bəlkə Rasimi azıq eləyim, evdən gelip, dedim, yox, Rasimin danası deyil, satdığımız. O kreditlə götürdüyümüzdür. Onu söz düzəldik deyirlər, elə pahlıvan deyir. Bir də deyir ki, deyirlər ki, Rasim deyir ki, mən görürsünüz, həmən adam kimsə, niyə gəlib mənə demirdi ki, Rasim evdən azıq eləyib gedir, qoyma. Əgər o söz işlədirsə, o adam niyə bizə demirdi, yaxşı. Yalan deyirlər, yalan sözü, hansı yalan deyirlər, heç vaxt Rasim azıq eləyib evdən gedir. Gedibsə də bu paltarı çıxsın, desin, niyə telefonu belə qoyur, koftasın bu qırağa qoyur. Aygül, bugün səhər gedib meşəni də axtarmışsınız. Məgər Fövqəladə Hallar Nazirliyi quruda axtarış apararkən o meşədə axtarış eləməmişdi? Eləmədik, dedik, ora bizim ərazimizdir, ora xaladın, ona görə eləmədik. Amma axı olsa o ərazi sahəyə yaxın idi? Yaxındı, arada kanallar da, yəni keçib eləmədilər, bəli axtardıq. Demədik də heç biz axtarıq, özləri getdilər, iti aparmadılar amma. Sən gecə deyirsən ki, yuxu görmüşdün. Hə, görürəm. Deyir ki, mama, gəl mənə qutarsa, apar. Amma ölü görürəm, görürəm, ölür. Necə? Ölü görürəm, görürəm, ölüb bastırıqlar, deyir mama, gəl mənə buradan çarda, apar. Həmən meşədə. Meşədə, həmən meşədə, yəni meşədə görəm, mən də deyirəm ki, bir dənə meşə burada odur, onu gedək axtarıb, mənlə gedib axtarıblar aldım. Xeyr, itlə axtarılmayıb o meşə? İtlə yox, itlə axtarılmayıb. Su da hələ ki, qurudulmayıb. Qurulmayıb, yox, su qurulmayıb. Əgər Rasim evdə nəyəsə görə çıxıb gitsə, evdən azıq eləyib ki, işte mən niyə elə gəldim, elə axtarışa verəlik deyək ki, Rasim azıq eləyib, nəyəsə görə gedib, elə axtarıb, taparıq uşağımızı. Aygül, bugün sən yalnızsan, kimsə sənin qapını da döymür. Yox. Səbəb? Bilmirəm, heç kəs gəlib, heç nə demir, soruşmurdu heç. Mən elə biləm, bilirlər, kimsə nəsə bilir, demir, heç kəs bilə. Aydın. Ola bilməz ki, kimsə bilə deyək, kəndin içində bilirlər, amma demirlər. Orada, o çobandan mı, nə olur olsun, hamısının adını çoban verib, orada kim olubsa. Hələ Şahin, ən çox orada Şahin də olub, Şahin adını verən yoxdur. Sizə ora gələn adamlar pəhlivandı, Şahindi, Sarıdı, Sərdardı, hamısını əhliman deyib, eləmi? Ehtiram, üzr istəyirəm, ehtiram. Hamısını çoban deyir. Ola bilməz ki də, nəsə ola onu çoban görməyə. Hamısını deyir, amma çoban Rasimin istəyini bilmir. Qorxur çoban. Onlardan nəsə eləyən olsa da çoban qorxur deyə bilmir. Ay. O qrupa deyəndə uşağı görənlər, sonuncu dəfə o sahədə olanlar onlardır. Yox, Aygül xanım öz fikri maraqlı. Yox, o başqasının gedib kənddə əlini və əlini tutmur ki, deyir ki, onlar orada olubdur, bəlkə onlar görübdür, bəlkə onların bildiyi bir iş var. Ona görə bu normaldır, yanaşma normaldır. Başqa bir söz deyəcəyiniz var, Aygül xanım? Deyəcəm, o fiyanı bilirlər də, bilirlər amma demirlər. Nəyə görə demirlər bilmirik. Niyə gizləyirlər bilmirik. Nəyə görə mənim uşağım evdən azıq eləyib keçsin. Hamısının uşağı gedir mala qoyuna. Bax, indi mən axtarıb gəlində uşaqların çox olə çöldü otarı. Nə oldu? Təhrasim yox oldu orada.